28 may Respublika günü ilə əlaqədar olaraq şəhərin mərkəzində bayram yürüyüşü təşkil edən Respublikaçı Alternativ Partiyasının üzvlərinə qarşı total hücumlar başlayıb. İlk öncə təşkilatın məclis üzvü Azər Qasımlı barədə 30 sutka inzibati həbs cəzası seçilib. Bu gün isə qurumun yasama şöbəsinin sədri Ərəstun Baxşəliyev, fəallar Elmin Həmzə, Nəriman İsmail barəsində də 30 gün müddətinə inzibati həbs qərarı seçilib. Təşkilatın məclis üzvü Zöhrab İsmail bildirib ki, reala qarşı represiyalar bu saatlarda da davam edir. Təşkilatın 30-a qədər üzvü hazırda polis bölməsindədir. Qeyd edək ki, real üzvləri əsasən xuliqanlıqda, ictimai yerdə söyüş söyməkdə, küçəni zibilləməkdə ittiham olunaraq inzibati qaydada həbs olunublar. Partiyanın funksionerləri baş verənlər barədə açıqlama verərək bildirib ki, həbslərə səbəb təşkilatın Cumhuriyyət yürüyüşünün təşkilində aktiv iştirakı.